Biz tanış olanda bu adam mələk idi. Evləndikdən sonra onun psixopat olduğu ortaya çıxdı. Sən demə, xəstəlik kağızı da var imiş. Heç fərqinə varmamışam. Artıq iş işdən keçib. Dünyam başıma yıxıldı. Nə edəcəyəm? İki qadın arasında tez-tez eşidilə bilən bu tərz söhbətlərə bütün dünyada rast gəlinir. Buna görə də boşanmaların sayı günü-gündən artır. Alimlərin fikrincə tanış olduğunuz insanın psixopat olub-olmadığını başa düşməyin çox sadə yolu var. Sevgilinizin əsl üzünü görmək istəyirsinizsə, barmaqlarına baxın. Mütəxəssislər hesab edirlər ki, insanın atsız barmağı şəhadət barmağından uzundursa, onun psixopat olma ehtimalı yüksəkdir. Kanadanın Center for Research Charles Lemoyne adlı tədqiqat qurumunun təhlillərinə əsasən, psixopatlıqdan xəbər verən bioloji əlamətlər var. Atsız barmağın şəhadət barmağından uzun olması da psixopatlığın bioloji mənşəli olmasının göstəricisi hesab olunur. Alimlər müəyyən ediblər ki, 2D, 4D nisbətinin, yəni atsız və şəhadət barmağı arasındakı nisbətin aşağı olması psixopatiya, narkotik maddə asıllığı və antisosial davranışlarla əlaqəlidir. Mütəxəssislər həmçinin xəbərdarlıq edib ki, atsız barmağı şəhadət barmağından uzun olan hər kəs psixopat deyil. Bu istiqamətdə başqa tədqiqatlar da tələb olunur. Çünki barmaq uzunluğuna dölün ana bətnində məruz qaldığı testosteron və ya estrogen hormonlarının miqdarı təsir edir. Testosteron səviyyəsi yüksək olan kişilərin atsız barmaqları daha uzun ola bilər.